ən gözəl və estetik gəmilərindən sayılan və qəza nəticəsində batan Costa Concordia layneri üzərində çalışan mütəxəssislər bu gözəl sənət işindən asanlıqla əl çəkmək istəmirlər. Əvvəlcə onu şaqülü vəziyyətə gətirdilər, sonra dalğıcılar suyun altına girib gəminin hələ də gözəlliyini qoruduğunu göstərdilər. İndi də daşımağa qərar veriblər. Costa Concordia 4200 sərnişin tuturdu. İtalyan Titanic adlandırılan 2 il əvvəl qəzaya uğramış Costa Concordia kruiz gəmisinin Genoa limanına daşınmasına başlanılıb. 112 min tonluq gəmi Genoa limanına çatdırıldıqdan sonra onun sökülməsinə start veriləcək. Gəminin limana bir həftəyə çatdırılacağı gözlənilir. Sökülmə prosesinin qış aylarına dək başa çatdırılacağı planlaşdırılır. Costa Concordia layneri 2012-ci ilin yanvarında İtalyanın Giglio adası yaxınlığında qəzaya uğrayıb. Qəza nəticəsində gəmidə olan 4200 nəfər sərnişindən 32 nəfəri həlak olub. Qəzanın kapitanın səhvi ucubatından baş verdiyi ehtimal olunur. Məlumatlara görə gəmi sahilə çox yaxınlaşıb və sualtı qayalarla toquşub. Costa Concordia 2013-cü ilin sentyabrında su üzərinə qaldırılaraq şaqülü vəziyyətə gətirilib. Hazırda gəminin kapitanı Francesco Schettino'nun məhkəmə prosesi davam edir.